Xəbərlərlə davam edirik. Az xəbərdən bir məlumatı diqqətinizə çatdıracağım. Bütün pensiyalar 13-14% artacaq dedilər. Rəsmi açıqlama gəldi. Yanvarın 1-dən pensiyalar orta aylıq əmək haqqının artımı qədər artırılacaq. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Kərimov deyib. Onun sözlərinə görə bu artımın 13-14%-ə yaxın olacağı gözlənilir. Yanvarın 1-dən pensiyalar orta aylıq əmək haqqının artımı qədər təxminən 13-14%-ə yaxın artırılacaq bu bütün pensiyalara, o cümlədən də minimum pensiyalara şamil olunacaq və əlavə edib ki, artımdan sonra minimal pensiyaların məbləği 230 manata çatacaq. Xeyirli uğurlu olsun deyirik.